İsrailin Dəməşqə raket zərbələri zamanı İranın İslam İnqilabı Keşikçiləri Korpusunun hərbi müşaviri Seyid Razi Musavi həlak olub. İran mənbələrinin məlumatına görə Musavi Suriyada müqavimət cəbhəsinin məsləhətçisi kimi fəaliyyət göstərirmiş. İranın Müdafiə Nazirliyi bu hadisəni terror aktı adlandırıb və 2020-ci ilin yanvarında Bağdat Beynəlxalq Hava Limanına dron zərbəsi zamanı İranlı general Qasim Süleymaninin öldürülməsinə bənzədib. Müdafiə Nazirliyinin nümayəndə Reza Talayini Tehran'da geçirdiği mətbuat konferansında bildirib ki, İsrail bunun əvəzini ödəyəcək.